Eğer ben bir adamdan Starbucks coffee shop'undan gedib bir kofe alıp içen bir şəxsən soruşsam ki, sənin ofisinde bunu sən havayı sən içə bilirsən de, neye göre ofisinde içmirsən gedirsən daha büyük məbləğə Starbucks'da sən bu kofeni içirsən. Veyahut da Starbucks'ın yanında olan başka ucuz ve ancak eyni keyfiyyətdə coffee shop'dan sən kofi içə bildiğin halda neye göre Starbucks'a gedib bu kadar sən məbləğdə pul xərcləyirsən? O deyir ki, bu suala adam məntiqi və əsaslı bir cavab verə bilməyəcək. Nəyə görə? Çünki burada artıq kütlə instinkti işləyir. Adam o kütlənin təsirinin nəticəsində bir dəfə bunu qərar verib, artıq alternativ variantları bu düşünmür ki, bu mənə iqtisadi olaraq nə qədər zərərdir, ümumiyyətlə mən burada niyə içirəm, nəticə olaraq eynidir. Dostumla söhbət eləmək istəyirəm, mən burada yox, daha ucuz, daha münasib bir yerdə oyun siyahat edə bilərəm. İnsan beyni orada artıq bu cür düşünmür. Ona göre davranışlar qəliblər şəklində həyata keçdiyinə göre